Bizim ağlımızda bir sual yaranıb. Siz ümumiyyətlə nə işə baxırsınız? Nə üçün bu işləri görürsünüz? Siz ümumiyyətlə medium musunuz? Biz əslində Doğru Yola Doğrunun təqdimatında kim olduğumuzu qeyd eləmişik. Və bu suala da daha geniş belə cavab verə bilərəm ki, mən sadəcə bu yola özümü araşdıraraq çıxmışam. Və bu araşdırmalar nəticəsində də bir çox insanlarla tanış olmuşam. Hansılar ki, onlar da özlərini araşdırırdılar. Və yaxud da ki, elə bir müəllimlərlə rastlaşmışam ki, o müəllimlər artıq insanlıq tarixinin, yaradılış tarixinin, ümumiyyətlə insanın, həyatın, yaradılışın hansı qaydalarla idarə olunduğunu, yəni bu çərxi fələk dediyimizin necə döv elədiyini araşdırıblar, öyrəniblər və çox dərin, əslində isə çox üzdə olan bilgiləri əldə ediblər. Mən də onlardan faydalanmışam və bu günləri də o faydalandığımız bilgiləri insanlarımızla bölüşürük. Bunlar əslində hamısı təbiətdədir, üzdədir. Sadəcə bizim hansı adət-ənənələrimiz və yaxud da ki, olsun tibbi, olsun elmi, qayda-qanunlar, bir çoxu deyərdim ki, təbiətə ziddir. Və biz hansısa bir fikri deyəndə artıq bu qeyri-adi və yaxud da ki, yeni bir din, yeni bir elm və s. kimi qəbul olunur. Bu da normaldır, biz bunu bilirik. Bu bütün dövrlərdə belə olub. Vaxtilə yer düz bilinən vaxtı kimsə deyəndə ki, yer yumrudur. Hamı ona gülürdü. Bu da eyni şeydir. Yəni burada biz özümüzə hansısa bir ad qoyası olsaq, sadəcə özünü araşdıran, özünü dərk etməyə çalışan, həyatı araşdıran, yaradılışı araşdıran, yəni bu kimi ad qoya bilərik. Yəni deyirəm, çünki kainat və yaradılış çox böyükdür, çox dərindir və bunun hər şeyi mən bilirəm. Artıq mən hər şeyə vardım. Nə bilim, ruhi və yaxud da ki, elmi zirvəyə çatdım deyə bir şey yoxdur. Dünənə kimi biz atomun bölünməz olduğunu bilirdik. Mən orta məktəbdə oxuyanda atom bölünməz bir hissəci idi. Bu gün artıq atomu bölə-bölə gediblər və bir son bozon hissəciyi adlı tanrı hissəciyi kimi qoyublar ki, adını ki, bu hissəcidir. Amma bizdəki məlumatlar da onu deyir ki, hələ o da deyil. Yəni, bu hissəciyi ümumiyyətlə bizim insan olaraq gördüyümüz, hiss elədiyimiz hissəciklər heç bir süni cihazla görünə bilməz. Bizdə olan bugünkü bilgi belədir. Yaxud da ki, olsun bizim energetik, informatik bədənlərimiz, yəni incə materiallı bədənlərimiz, olsun bizim ruhumuz. Bunu hansısa bir yerə qədər göstərə bilən cihazlar var, amma bir yerdən sonra artıq o təbii bədəni süni cihaz göstərə bilmir. Çünki tezlikləri uyğun deyil, o onu görə bilməz. Bu biz nəyə bərabərdir? Yəni düşünün ki, bir əmübə və yaxud da ki, bir yarpağa hansısa bir heyvanı və yaxud da ki, insan onunla hansısa bir formada əlaqəyə keçib özünü təqdim eləməlidir. Yəni düşünün ki, yarpaqla məsələn keçi söhbət eləyir. Yəni bunların bir-biri ilə söhbət eləməsi üçün onlar uyğunlaşmalıdır. Amma bu günləri səhv bilmirəm hansı ölkədə alimlər sübut ediblər ki, meşədə ağaclar bir-biri ilə informatik əlaqədədirlər. Bir-biri ilə yəni söhbətləşirlər belə deyək, bir-birlərinə informasiya ötürürlər. Yəni təbiətdə ümumiyyətlə enerji və informasiya daşımayan bir toz dənəsi, bir zərrə belə yoxdur. Hər bir şey enerji və informasiya daşıyır və hər bir şey ona yönələn enerji və informasiyaya görə strukturunu, formasını, dadını, enerjisinin aşağılığını, yuxarılığını, müsbətliyini, negativliyini dəyişir. Vəssalam, bizim bədənimizin böyük hissəsi mayədən ibarətdir, sudan ibarətdir və bu suda əgər ona yönələn müsbət və ya negativ təsirlə strukturunu dəyişirsə, insan da o cür dəyişə bilər. Yəni burada bir qeyri-adi bir şey yoxdur. Həyatınızı dəyişdirəcək 2 illik səyahətə hazırsınızsa, Erkin qiyası ilə Doğru Yola Doğru onlayn təliminə qoşulun. Ətraflı məlumatı videonun açıqlamasından oxuyun.